ilk YouTube videomdan salamlayıram. Qısaca özüm haqqında deyim. Mən Aygün. Milanda dizayn üzrə doktorantura təhsil alıram. Bu mənim ilk videomdur. Ona görə biraz həyəcanlıyam bu videonu çəkəndə və bilirəm ki, qeyri-professionalam. Amma yenə də yoxlayıb özümü inkişaf elətdirmək istəyirəm. Və qərara gəldim ki, ilk videom Milanda keçirilən hər il olan Milan Dizayn Həftəsinə aid olsun. Çox böyük bir tədbirdir. Necə ki, Fashion Week var, eləcə də Design Week var. Design Week özü iki hissədən ibarət olur. Fiore Saloni və Saloni del Mobile. Bugün mən çox gəzdim. Gəzməkdən ayaqlarım ağrıyır. Amma buna dəyir, çünki çox maraqlı keçdi və hər gün çalışacağam ki, dolu-dolu keçirim və hər gün bu Design Week-də iştirak edeyim və bütün təcrübələrimi sizinlə paylaşım. İlk ziyarət etdiyim sərgi Özbək sərgisi oldu. Sərginin workshoplarından birini öncədən qeydiyyatdan keçmişdim və orada sənətkarlar milli Özbək çörəklərinin üzərinə naxış vurmaq üçün istifadə olunan ənənəvi çəkic adlandırdıkları taxta mühür alətini müasir üslubda yenidən şərh etdilər və mən həmin sənətkarlardan birindən intervyu götürməyi bacardım və bir hissəsində sizinlə paylaşıram. O'zingizni tanishtira olasizmi? Men Abdurazzoqov Abdulla Abdusattorovich. O'zim mana shu sohada 93-yildan beri ishlayman. Meni ustozlarim 5 ta ustozni qo'lda ishlaganman. Bu yerda nima ustida ishlayotganingizda haqida ozgina ma'lumot bera olasizmi? Bu yerda o'zi biza mana shu anaqaga mana shu chakich ishlari bo'yicha kelganmiz. Chunki bu chakichlarimizning qilingan chakichlarini yog'och joyini men ishlaganman. Mixlarini sherigimiz Bobur qoqgan. Bu dizaynerlarning ideyalari bilan birga kollaboratsiya deymizmi? Kollaboratsiya qilingan bu narsalar. Shunga hozir endi mana ertaga meni galim ekan, ertaga master klass ko'rsatib beraman. U yerda bo'lib abshirniroq milliy hunarmandchilikni ham ozgina ko'rsatib, ish jarayonini ko'rsatib beraman bularga hammalaringizga. Bormi? Ornamentlarda. Ornamentda o'zi 3 toifaga kiradi. Birinchisi girix. Bu geometrik usulda to'qilgan naqshlar. Ikkinchisi islimiy. Bu tabiatdan olingan gullar, baylar. Uchinchisi pargoriy. Faqat bu yerda pargoriyimiz yo'q. Pargoriy tak mелкая резьба ishlaydi. Bu yerda sirkuldan lineykani anaqasi qurilgan naqsh bo'ladi u. Faqat просто bu yerda yo'q, bu yerda ikkita uslubda ishlangan. Islimiy, girix va islimiy uslubda ishlangan bu yerda. Yoshlarga qanday maslahat berasiz? Yoshlarga endi men o'zim aslida ko'proq hunar bilan shug'ullangani yaxshi. Chunki men ham o'zim 15 yoshimdan boshlagan bo'lsam, shuni hali maktabda 9-sinf bitirib olganman. Bu nafaqat odamni rivojlanishi, balkim tarbiyasi. Ustozlar ular faqat hunar o'rgatmaydi, ular tarbiyalaydi. Maraqlı keçən Özbək sərgisindən sonra Brerada plansız şəkildə qarşıma çıxan sərgi və installyasiyalara baxdım. Bu görüntülər də həmin yerlərdən fraqmentlərdir.
Gün 2. Bugün cəmi 5 saat sərf etdim Milan dizayn həftəsi üçün. 2 yerə bölmüşdüm. Birinci hissəsini təkrar rəfiqəmlə Breraya qayıtdıq və oradakı məşhur brendlərin sərgisinə qatıldıq. Daha sonra mən İzola səmtinə gəldim. Fikir verdim ki, burada daha çox gənc rəssamlar, memarlar, incəsənət adamları daha çox sərgi təşkil eləyib və sərgilərə həqiqətən mənə mənalı gəldi. Daha çox eksperimental dizayn tərzində idilər. Ümumi olaraq bu səmtdə mənim üçün maraqlı idi. Hər nə qədər çox sakitçilik olsa da, bir də burada sərgilərdə kiçik də olsa hədiyyələr verirdilər çıxışda. Bir çoxundan aldım. Birindən çıxanda mənə çanta hədiyyə elədilər. Çantanın içində də belə bir kitabça var idi. Kitabçanın içində bütün Design Week-də keçirilən tədbirlərin, eventlərin və ya sərgilərin keçirdiyi ünvanlar, tarixlər, onların hansı saatdan hansı saata qədər işlədiyi, kiçik şəkilləri və s. var. Və bu mənim üçün çox faydalı oldu. Çünki mən hər bir sərgi üçün ayrıca veb sayta girirdim. Sonra Google Maps-dən onun adresini axtarırdım. Ondan sonra Instagram səhifəsinə baxırdım, maraqlıdırmı, getməyə dəyərmi? Çünki həddindən artıqdır. Səhv eləmirəmsə 422-dən daha çox sərgi event var hal-hazırda, tədbir var. Ona görə bu kitabça mənə çox rahat gəldi və günümün hardasa bir 3 saatını bununla hərəkət elədim. Belə də nümunəsini göstərə bilərəm. Brerada Dior'un sərgisi üçün rəfiqəm bizi öncədən qeydiyyatdan keçirtmişdi və bu sayədə növbədə o qədər də gözləmədik. Amma Design Week-in ən mənfi tərəfi bəzi məşhur brendlərin və diqqət çəkən sərgilərin qarşısında həddindən artıq uzun növbələrin olmasıdır. Bu gördüyünüz Design Week-in ikinci günündə Gucci sərgisinin qarşısında olan sıradır. Biz bu sıraya girmədik, çünki mənim planımda ikinci gün İzola səmtinə getmək var idi. Buna görə də günü itirməmək ən doğru qərar oldu. Etmədim tənbəllik və Breradan İzolaya piyada düşmək qərarına gəldim. Həmin yerlər mənə Port Bakını xatırlatdı, biraz Bakını xatırladım və gəlib İzolaya çatdım axır ki. Çox balaca görünür belə. Belə deyəm. Üçüncü gün, bugün Porto Venezia'daydıq və mən günümü rəfiqəm Milana ilə bir yerdə keçirdim. Qısaca istəyirəm birinci sən deyəsən. Bu günləri çox maraqlı yerlərə getdik. Birinci günə nəzərən daha belə, necə deyim, elegant yerlər idi.
Daha elə bir az adam var idi bəzi yerlərdə isə ekstrem çox adam var idi, amma bizim getdiyimiz ilk Brerada orada belə deyim, daha belə turistik yer idi elə bir. Hər yer çox adam idi. Bu günləri amma daha fərqli təəssüratlar idi. Daha çox gözlədik sıralarda əslində. Bu günləri sıralarda daha çox gözləsək də məncə daha gözəl yerləri gördük. Sən nə düşünürsən? Məncə Porto Venezia daha lüks və elegant bir yerdir. Brera'ya nisbətən daha sakitdir, amma çox uzun sıraları var. Bura gəlsəz mütləq görməli olduğunuz yerlərdən biridir. Gəldik çıxdıq Louis Vuitton'un o çox danışılan sərgisinə. Sərgi həqiqətən çox möhtəşəm idi. Həyətə daxil olmaq üçün uzun bir sırada gözlədik və sürpriz ikinci bir sırada saraya daxil olmaq üçün idi. Louis Vuitton'un Milan Dizayn həftəsindəki sərgisi brendin sadəcə çanta deyil, həm də köklü bir mebel və interyer keçmişinə sahib olduğunu sübut etdi. Onlar öz məşhur köçəri əşyalar kolleksiyasını Palazzo Serbelloni sarayında nümayiş etdirdilər. Ümumiyyətlə maraqlı bir məlumat vermək istəyirəm ki, Milan Design Week-də məşhur brendlər çox tarixi və möhtəşəm sarayları öz kolleksiyalarını nümayiş etdirmək üçün seçirlər və bu sayədə siz həm sərgini görmüş olursunuz, həm də çox tarixi sarayları gəzmiş olursunuz. Bu həqiqətən çox maraqlı idi. Məsələn, elə Louis Vuitton'un özü seçdiyi saray, hansı ki Palazzo Serbelloni çox məşhur saraydır və vaxtilə bu saray Napolyon və yoldaşına ev sahibliyi edib. Mozart bu sarayın balında rəqs edib. Bir çox tarixi məlumatlar oxudum bu saray haqqında. Həqiqətən də o tarixi orada təsəvvür etmək özü ayrı bir maraqlı olur. One, two, three. Salam azizam, khubi khubam chitori, salamat bashi, zinda bashi. You are in Indiana, why are you talking in Farsi? 4-cü gün. Bugün mən dostlarımla birlikdə Milanın Five Vie səmtini ziyarət etdik və buradakı sərgilərə qatıldıq. Sərgilər daha çox incəsənət və kreativliyin harmoniyası hissini verirdi. JJ mənim Hindistandan dostum, Qəzəl isə bizim İranlı dostumuzdur. JJ and Qəzəl, what's your
impression and how did you feel today? To be honest, it was a really good experience. Like for the first time, we guys went to the Palazzo Letto. Over there, it was an art and cultural exhibition about the different traditions and all. It had the Chinese handloom and other countries' exhibition. So we had a very good experience. What about you, Ghazal? For me, actually, the first one was quite different from the last year. I liked it last year more, but the second two exhibitions that we visited, I loved them because they were so sensual and they were really experimental. And yeah, I guess especially the last one that we are here, I really recommend everyone to visit because it was another level. Thank you guys. Beşinci gün Tortonadayıq. Bura daha çox əyləncəli, innovativ, texnologiyanın daha çox istifadə olunduğu, AI-ın və s. bir səmt oldu bizim üçün. Hardasa təxmini 4 saatdan çox vaxt keçirdik və bir xeyli yer gəzdik və əsas aparıcı sərgilər daha iri masştablı idilər digərlərindən. Və bura daha çox əyləncə yönümlü idi məncə. Bir də texnologiya, yeni texnologiyalar, keçmişlə yeni texnologiyaların əlaqəsi. Keçmiş və gələcəyin əlaqəsidir. Aha. Bundan sonra biz günümüzün qalanını Brerada keçirəcəyik. Orada qatıla bilmədiyimiz yerlərə baxmaq istəyirik təkrar və bu şəkildə günü tamamlayacağıq.
maraqlı sərgisindən olan kadrları izləyərkən Tortona səmti haqqında bir məlumat vermək istəyirəm. Deməli, 1980-ci illərdən etibarən Milanda dizayn tədbirləri, yəni Fore salonu şəhərin müxtəlif yerlərində xaotik şəkildə keçirilsə də, bütöv bir məhəllənin birləşərək vahid bir brend və dizayn zonası kimi çıxış etməsi ideyası ilk dəfə Tortonada reallaşıb. Hər bir səmtin, hansı ki mən hər gün fərqli səmtlərə getdim, öz şüarı, öz konsepti və öz teması olur və bunun üzərindən irəliləyir həmin ərazidəki sərgilər. Bugün mən dünyanın ən böyük və ən nüfuzlu mebel və dizayn sərgisindəyəm. Milan mərkəzindən biraz uzaqdır bu ərazi. Çox böyük bir ərazi təsəvvür edin. Hardasa 50 futbol meydançası qədər böyük. Bura sırf elə bir kompleks ki, burada çoxlu sərgilər olur. Bu böyük pavilyonun içində çoxlu kiçik bölmələr var. Yəni kiçik dediyim hər biri həddindən artıq böyükdür. Sadəcə pavilyonun ümumi miqyası ilə müqayisədə deyirəm. Və hər biri ayrı-ayrı sərgilərdən ibarətdir. Bir zona aiddir mətbəx avadanlıqlarına, bəzisi mebellərə, bəzisi tekstilə, bəzisi sanitar qovşaq avadanlıqlarına cürbəcürdür. Və buranı gəzib qurtarmaq demək olar ki, məncə imkansızdır. Ən azından bir günə imkansızdır. Həddindən artıq insan sıxlığı var. Mən bura giriş üçün 15 evro ödədim tələbə olduğum üçün, amma normalda minimum 40 evrodan başlayır. Bəlkə öncədən qeydiyyatdan keçsəz hardasa 38 evro da ola bilər. Bu ərazinin, bu sərginin bu qədər böyük olmağından təsirləndim və içərisində olan sərgilər də çox maraqlı idi. Burada brendlər, məşhur brendlər öz yeni kolleksiyalarını ilk dəfə sərgiləyirlər. Bəziləri çəkməyə icazə vermədi, amma mən çox gözəl sərgilər gördüm. Çox bəyəndiyim yerlər oldu və onlardan çoxlu kataloqlar götürdüm. Əlim, qolum hamısı doludur və içərisində onların nümunələri və s. var. Sabah son gündür. Bu 6 gündə yəqin ki, mən 2 marafon qədər gəzmişəm. Ümid edirəm sabah da yaxşı olacaq və bu challenge-i mən artıq bitirmiş olacağam.
Milan Design Week 2026-nın sonuna gəldik. Yorucu həftə oldu, amma məncə buna dəydi və mən özümü yaxşı hiss edirəm ki, qabağımıza qoyduğumuz məqsədə çatdıq. Çox sevindim ki, biz Gucci-yə gəlib bu gün çıxa bildik. Yəni onu biz buraxsaydıq məncə çox şey qaçırmış olardıq. Çox gözəl idi. Yəni Louis Vuitton qədər gözəl idi məncə. Çox maraqlı düzəltmişdilər. Həm də park, belə deyim, park kimi eləmişdilər. Güllər filan çox belə gözəl görünürdü. Orada olan musiqi, sonra xalça var idi. Çox adam var idi bu gün və bu gün çox isti idi. 30 dərəcə isti var idi, amma yenə də bacardığımız qədər girib hər yeri gəzdik və mənim çox xoşuma gəldi şəxsən. Məncə Aygünün xoşuna gəlib. Düzdür, biz gecikirik qatara, ona görə gəl qalanını belə gəzə-gəzə danışaq. Sözün açığı, mən məsləhət görərdim ki, əgər Milana ziyarət eləmək istəyirsinizsə, mütləq Design Week həftəsində gəlin. Çünki məncə Milanda o qədər də Roma kimi və yaxud da digərləri kimi görməli yerlər, necə deyim, tarixi yerlər çox da yoxdur. Amma Design Week-də gəlsəz çox maraqlı olacaq buranı ziyarət eləmək. Həm ab-hava tamam başqa olur, həm ekstra bir maraqlı olur. Ona görə məncə ən yaxşı vaxt budur Milanı ziyarət üçün. Hava da yaxşı olur. Başqa nə deyə bilərəm? İlk gün və son gün çox insan axını olur bura. Çox tünlük var idi və sıralar uzundur. Məsələn, birində gözlədik, az qala bizi gün vururdu. Yəni özümüzü pis elədik, sıradan çıxdıq. Səyahət üçün gəlirsinizsə, məncə Brera ən yaxşısıdır, amma belə burada yaşayan tələbə və sairəsinizsə, məncə siz hamısını görə bilərsiniz. Hamısı çox maraqlı olar. Belə. Gucci-nin möhtəşəm sərgisindən sonra qarşımıza çıxan bir neçə yerə də ziyarət elədik və Design Week bitdi. Ümid edirəm ki, gələn il daha maraqlı videolar çəkəcəm və sizinlə paylaşacağam. Hələlik.